Rusiya Belarus'a açıq müdaxilə edərsə, ABŞ Rusiyaya qarşı yeni sanksiyaların tətbiq olunacağını müzakirə edəcək. Telegraf.com xəbər verir ki, bu barədə Reuters ABŞ administrasiyasındakı mənbəyə istinadən məlumat yayıb. Rusiya Prezidenti Vladimir Putin avqustun 27-sində Belaruslu həmkarı Aleksandr Lukaşenkonun istəyi ilə lazım olacağı təqdirdə qonşu ölkəyə kömək edəcək. Təhlükəsizlik qüvvələrinin ehtiyat hissəsinin yaradıldığını açıqlayıb. Lakin bu yalnız Belarusdakı vəziyyət nəzarətdən çıxdıqda baş verəcək. Lukaşenko Putinin açıqlamasına münasibət bildirib. Ruslar bunu Belarusu qorumaq istədikləri üçün etməyəcəklər. Qulaq asın, özümüzü müdafiə edəcək, nə baş verəcəyini siz düşünün. Artıq 3 həftədir respublikada kütləvi nümayişlər davam edir. Müxalifət mövcud hökumətin istifasını, yeni prezident seçkilərinin keçirilməsini tələb edir. Müxalifət avqustun 9-da Lukaşenkonun qələbəsi ilə başa çatdığı deyilən prezident seçkilərinin nəticələrini tanımır.